Davam edirik. Ağdaşdakı Heydər Əliyev Mərkəzində Özgüvən və Motivasiya Aydın və Uğurlu Gələcəyinin Başlanğıcıdır adlı elmi praktiki konferans keçirilib. Konferansın keçirilməsində məqsəd insanlarda və orta ümumi təhsil müəssisələrində şagirdlərdə motivasiya hissi formalaşdırmaq, şagirdlər arasında davranış qaydaları ilə bağlı baş verən qüsurları aradan qaldırmaqdır. Məqsədimiz gənclərə, dənizdə yolunu itirmiş gənclərə, sahildəki mayak olmaqdır.